hər vaxtınız xeyir olsun. Mədəniyyət xəbərlərini izləyirsiniz. Xəbər bələdçiniz Səkinə Hacıyevada. Əvvəlcə qısa anonslara nəzər salaq, sonra ətraflı olacaq. Türkiyənin Bursa şəhərində Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının növbəti iclası sabah baş tutacaq. Azərbaycanın əməkdar artisti, piyanoçu və aranjmançı İsvar Sarapski növbəti uğura imza atdı. Gənc bəstəkar hansı mükafatla təltif olunanlar sırasındadır, mədəniyyət xəbərlərindən biləcəksiniz. 5000 nüsxədən çox balıq qulağı. Bakıda fəaliyyət göstərən bu unikal muzeydə sərgilənən eksponatlarla mədəniyyət xəbərlərində tanış olacaqsınız. Nəzərdən qaçırmayın. İlk Çin əsilli Hollywood ulduzu Anna May Wong-un həyatı haqqında filmin çəkilməsinə qərar verildi. Ekran işinin ssenarisi yaradıcı heyəti ilə bağlı maraqlı faktlarla zəngin xəbərimiz var. Bizi izləməyə davam edin. Türkiyənin Bursa şəhərində Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının növbəti iclası olacaq. Martın 30-31-də keçiriləcək iclasda Mədəniyyət Naziri Anar Kərimovun rəhbərliyi etdiyi nümayəndə heyəti iştirak edəcək. Tədbir çərçivəsində bir sıra rəsmi görüşlərin həyata keçirilməsi nəzərdə tutulur. Aprelin 1-dən 22-sinədək Azərbaycanda Frankofoniya 2022 günləri keçiriləcək. Bu barədə Fransanın Azərbaycandakı səfirliyi məlumat yayıb. Bildirilir ki, Frankofoniya günləri çərçivəsində kino, natiqli müsabiqəsi, sərgi, konferanslar, məktəblərdə görüşlər və digər tədbirlər nəzərdə tutulur. Hər il Frankofoniya günləri dünyada fransız dilli ölkələrdə, eləcə də fransız dilinin tədris edildiyi və öyrənildiyi dövlətlərdə, o cümlədən Azərbaycanda qeyd olunur. Bu il Frankofoniya günləri gələcəyin Frankofoniyası mövzusuna həsr edilib. Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Müzeyində Elm gününə həsr olunan sesiya keçirilib. Akademik Rafael Hüseynovun Azərbaycan düşüncə mühitində elm və poeziyanın vəhdəti. Profesor Kamil Allahyarovunsa elm və poeziya oxşar və fərqli cəhətlər mövzusunda məruzələri dinlənilib. Natiqlər Azərbaycan ədəbiyyatının tarixi təşəkkül dövründə onu yaradan fikir şeir sənəti ilə yanaşı elmin müxtəlif sahələrinin də mahir bilicisi olduğunu diqqətə çatdırıblar. Həmçinin elmin bütün sahələrinin ədəbiyyatla, poeziyayla vəhdətindən söz açılıb. Azərbaycan Yazıçılar Birliyində şair Xanlar Həmidin Darıxan Sevgilər adlı kitabının təqdimatı olub. Kitab iki hissədən ibarətdir. Birinci bölmədə şairin məhəbbət mövzusunda yazdığı lirik şeirlərinə, ikinci bölmədə isə onun digər mövzuda şeirləri işıq üzü görüb. Təqdimat mərasimində Yazıçılar Birliyinin üzvləri şairə yeni yaradıcılıq uğurları arzulayıblar. Azərbaycanın əməkdar artisti, bəstəkar və müğənni Elza Seycahan Qırğız musiqisinin inkişafındakı xidmətlərinə görə Qırğızıstan Bəstəkarlar İttifaqının üzvü seçilib. Bəstəkara üzvlü kitabçasının təqdim etmə mərasimi Qırğızıstanın Azərbaycandakı səfirliyində keçirilib. Səfir Qayrat Osmanəliyev, Elza Seycahanı və Azərbaycan Bəstəkarlar İttifaqının katibi Zemfira Qafarovanı qəbul edib. Görüşdə iki xalq arasındakı sıx mədəni əlaqələrinin inkişaf etdiyi vurğulanıb. Həmçinin hər iki ölkədəki musiqi sahəsində görkəmli şəxsiyyətlərin tanıdılması və təbliğinin əhəmiyyəti qeyd olunub. Elza Seycahanın Qırğızıstanda keçirilən İSKUL Türkün İnci Dünyası festivalında iştirak edəcəyi də diqqətə çatdırılıb. Festivalda Leyla Əliyevanın sözlərinə yazılmış İSKUL mahnısının müxtəlif dövlətlərinin ifaçıları tərəfindən 12 dildə təqdim ediləcəyi bildirilib. Azərbaycan Bəstəkarlar İttifaqının üzvü bəstəkar Elza Seycahan Qırğızıstan xalqı üçün yəni ki, bir gözəl bir musiqi kompozisiyası yaradıb. Qırğızıstan Bəstəkarlar İttifaqı onun bu əsərini nəzərə alaraq və başqa bir əsərlərinin əsərləri ilə tanış olaraq elə qərara gəliblər ki, Qırğızıstan Bəstəkarlar İttifaqının
yerliğine yani ki üzvü seçtiler. Ve bu bizim için çok büyük bir işti. Çünkü bu bizim yegane bir bestekarımızdı ki Kırgızistan Bestekarlar İttifakı'nın üzvüdü. Teşekkürümü bildirirəm ki, Kırgızistan Bestekarlar İttifakı'nın sədri Toxtagül Dövlət Mükafatı Laureatı Turdubek Çakiyev yoldaşa və onun heyətinə ki, onlar maraqlanıblar və Nüsrət Məmmədov da mənim və Wikipediyama daxil olublar. Bəstələdiyim əsərlərimi, vətənpərvər bəstələdiyim əsərlərimi gördükləri anda məndən xəbərsiz olaraq orada iclas keçirdiblər. Onun şiirləri melodizmi ilə seçilirdi. Ona görə də bəstəkarların ən çox müraciət etdiyi şairlərdən idi Tacəddin Şahdağlı. Yazırdı, yaradırdı və sevilirdi. Qələmindən çıxan hər kəlməsi dillər əzbəri olurdu. 94 il əvvəl Qəbələdə dünyaya gələn şairi əməkdaşımız Humay Süleymanlı anıb. Vasif adı Gözəlov bəstəsi ilə bütünləşən bu ifa təkcə zərif melodiyası ilə yaddaşlarda qalmayıb. Söz və musiqinin harmoniyası ilə qəlbəri fəth edib. Elə musiqisi kimi zərif, romantik, lirik şeirin müəllifi isə Tacəddin Şahdağlıdır. Heç kim uğurlu yol yazmadı mənə. Özüm arzuladım özümə uğur. Özgənin yazdığı uğurdan yenə yaxşıdır özümün açdığı cığır yazırdı şeirlərindən birində şair. Əslən Qəbələdən olan Tacəddin Şahdağlı doğulub böyüdüyü, yaradıcı fəaliyyətlə məşğul olduğu bu torpaqdan ilhamlanırdı. Onun yaradıcılığında doğma torpağına məhəbbəti özünü bütün qatları ilə göstərir. Həsrəti bu dilsiz göylərə yazılmış. Büsatı namərdlər əlilə pozulmuş, məzarı neçə min ürəkdə qazılmış, bir şəhər köksünü dağıtmış qəlpələr, qəbələ. Tacəddin Şahdağlının lirik şeirləri öz melodizmi, səmimiliyi, dürüstlüyü, bəzən də xəyalların ardınca qaçan bir uşağın ümidini xatırladan işartısı ilə seçilir. Elə buna görədir ki, sevdiyi, görməyi daim arzuladığı xalq şairi Səməd Vurğun onun qələmini yüksək qiymətləndirmişdi. Niyazinin Rast simfonik muğamından təsirlənib yazdığı eyni adlı şeiri də dirijor tərəfindən maraqla qarşılanmışdı. Tacəddin Şahdağlı yazırdı ki, mən öz qələmimdən ummuşam hünər. Bu da bir talədir məndə bəlkə də. Qələminin hünəri isə özünü tanınmış sənətçilər tərəfindən dəfələrlə oxunan, şeirlərinə yazılmış mahnılarında göstərib. Tacəddin Şahdağlı canlı mürəkkəbin ən gözəl nümunələri ilə çoxları tərəfindən sevilməkdə, ifaçılar tərəfindən maraqla oxunmaqdadır. Şairin də dediyi kimi o özü özünə uğur yolu cızdı və buna nail oldu. Humay Süleymanlı, Mədəniyyət Xəbərləri. Bakıda Hindistan məhsullarının ticarət sərgisi isə 4-cü gündür ki, davam edir. Hind mədəniyyətinin müxtəlif nümunələrinin nümayiş olunduğu sərgini əməkdaşımız Əfsanə Mehdiyeva da ziyarət edib. Onun hazırladığı reportaja baxaq. Hindistan sənayesinin yüksək keyfiyyətli dəbi, tekstil və həyat tərzini göstərən məhsulları West of India adlı satış sərgisində nümayiş olunur. Artıq 8-ci dəfədir ki, ölkəmizdə keçirilən satış sərgidə 60-a yaxın şirkət iştirak edir. Salam. Azərbaycan. Bu mənim Azərbaycana ilk gəlişim deyil. Biz Azərbaycanı çox yaxşı tanıyırıq. Mən görürəm ki, Azərbaycanlılar Hindistanı, Hindistanlılar da Azərbaycanı çox sevir. People love to see the Indians and we love to see the Azeris. Biz Bakını çox sevirik. Həqiqətən Bakı gözəl şəhərdir. Burada belə bir sərginin iştirakçısı olmaq mənə böyük zövq verir. İki ölkə arasında iqtisadi əlaqələrin genişləndirilməsinə töhfə verən layihənin əsas məqsədi turizm, investisiya imkanlarını nümayiş etdirməklə yanaşı, həm də Hindistan mədəniyyətini daha yaxından tanıtmaqdır.
Best of India adlanan sərginin növbəti günündə də müxtəlif məhsullar müxtəlif qiymətlərə ziyarətçilərə təqdim olunurdu. Amma maraqlı cəhətlərdən biri də odur ki, Hindistan deyiləndə təbii ki, Hindistan çayı yada düşür və bu çayın tamına baxmaq ödənişsizdir. Ziyarətçilər tədbir zamanı istənilən vaxt Hindistan stendinə yaxınlaşıb Hindistan çayını dada bilərlər. Amma sərgidə ən çox ziyarət olunan güşələrdən biri Hind xınasının olduğu stenddir. Hind xınası ornamentləri və qalıcılığı ilə fərqləndiyi üçün sərgiyə gələnlərin diqqətini daha çox cəlb eləyir. Bu Hindistan xınasıdır. Əsl Hind xınası, Mehindi adlanır. Sərgidə böyükdən kiçiyə hər kəs yaşına, zövqünə uyğun nəsə tapa bilir. Heç kəs buradan əlboş qayıtmır. Buradan da çox xoşuma gələn şeylər oldu. Gəlinim üçün bəzi qolbaq aldım, saçına broşka aldım. Özüm üçün də şərf almaq fikrim var. Malları çox keyfiyyətlidir, gözəldir. Çox xoşuma gəldi. Hər il gəlirik bu Hindistan sərgisində, çox sevirik. Hər ildə mütləqdir ki, hər bir şeydən almalıyıq. Çünki çox xoşumuza gəlib, hər şey çox gözəldir. Əsasda bijuteriyalarını alırıq. Yəni, eşidəndə ki, yəni, bizə belə bir sərgi təşkil olunub, doğrudan çox sevinir və qurur duydum ki, yəni, bizim ölkədə Hind mədəniyyətinə dəyər verir və mənim özüm də Hind mədəniyyətini uşaqlıqdan yəni, sevirəm. Yəni, o qədər marağım var, söz ifadə edəcə qədər deyil. Düzdür, indi baxırıq, hələ ki, bir şey almamışıq, amma yəqin ki, alarıq. Belə, möhtəşəmdir bir sözlə. Həm Hindistan mədəniyyəti ilə daha yaxından tanış olmaq, həm də bu mədəniyyətin nümunələrini əldə etmək istəyirsinizsə, aprelin 3-nədək səhər saat 11-dən axşam saat 19-adək fəaliyyət göstərən sərgiyə gələ bilərsiniz. Əfsanə Mehdiyeva, Nuran Ələkbərli, Mədəniyyət Xəbərləri. Davam edirik. Qədim Qarabağın ən məşhur abidələrindən biri 18-ci əsrə aid olan Şahbulaq qalasıdır. Azərbaycan dövlətçilik tarixində özünə məxsus yeri olan Qarabağ xanlığının başçısı Pənahəli xanın ucatdığı bu tikili sonralar Şuşa qalasının inşasına təkan verib. Əməkdaşımız Ülviyə Heydarovanın reportajı var Şahbulaq qalası ilə bağlı bir yerdə izləyək. Ağdam Qarabağın qapısıdır. Vaxtilə Cənnət Qarabağı görmək istəyən birinci Ağdama gələrdi. Hamı bu şəhərə bəxtəvəri yoxuyardı. Oranı çörəkli, bərəkətli bilərdi. Dünyada ikinci çörək muzeyini məhz Ağdamda olmasının səbəbi bəlkə də elə bununla bağlıdır. 30 ilə yaxın erməni hərbi qüvvələri tərəfindən işğal altında qalan Ağdam küçə-küçə dağıdıldı, daş-daş söküldü. İndi bu şəhərdə Cümə məscidi və Şahbulaq qalası istisna olmaqla nəinki tarixi, heç salamat yaşayış tikilisi belə yoxdur. Bu qalaya bizim Erməni vandallarının Şahbulaq qalasını dağıtmamasının səbəbi onların heç də tariximizə, xüsusən də Azərbaycan dövlətçiliyi tarixində özünə məxsus yeri olan Qarabağ xanlığına olan ehtiramı deyildi. Ermənilər bu illər ərzində Şahbulaq qalasından öz məkirli siyasətləri üçün istifadə ediblər. Azərbaycanın tarixi memarlıq abidələri sırasında özünə məxsus yer tutan Şahbulaq qalası indi azad Ağdamda, etibarlı əllərdədir. 18-ci əsrdən bizə gəlib çatan bu qala nələrə şahid olmayıb? Bayat döyüşündən sonra Qarabağlı Pənahəli xan fikirləşir ki, müdafiə üçün daha etibarlı qala lazımdır və o bu qalanı ucaldır, Şahbulaq qalasını. Qarabağ iqtisadi rayonuna daxil olan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov deyir ki, 1752-ci illərdə Pənahəli xan bu qalanı tikdirəndən sonra o öz elatını, obasını Bayat qalasına bu əraziyə köçürüb. Burada olarkən artıq hamımızın tanıdığı məşhur İmarət Sarayının tikintisi ilə bağlı göstəriş verib şəhərin içində, Ağdam şəhərin içində. Və o imarətin də məhz Ağdam rayonuna xas olan, burada çox müşahidə olunan faydalı qazıntı kimi əhəngdaşı, bu Ağdaş deyilən o daşdan onun damının demək düzəldilməsini tapşırıb.
Qala inşa planına əsasən yüzbucaqlı formada tikilmişdi. Kompleksin ətrafı, mühafizə divarları, dairəvi və yarım silindrik formalı nəzarətçi gülləri ilə əhatə olunmuşdu. Pənahəli xanın göstərişi ilə burada qala, daş evlər, hamam, məhçid və bazar inşa edilir. Qalanın divarlarının hündürlüyü 7 metr, güllənin hündürlüyü isə 8,5 metr idi. Təəssüflər olsun ki, qala bizim indiki vəziyyətdə gördüyünüz qala bizim dövrə zamanlara gəlib çıxa bilməyib və dağılıb. Amma Sovet dövründə bu qala tikilib, inşa olunub, restorasiya olunub və o dövrdən bəri işğal dövründə mənfur düşmən bu qalanı dağıtmayıb. Düzdür, burada çoxlu demək, tədbirlər keçiriblər. Müxtəlif uydurmalar olub burada. Yəni, bura hansısa bunlara aid olan bir şeydir. Hamısı uydurma bir şeylərdir, əlbəttə ki. Çünki bu torpağın tarixi var. Bu torpağın çox yaxşı demək, tarixdə qeydiyyata alınmış faktları var. Ona görə də biz bugün çox xoşbəxtdik ki, biz öz doğma Şahbulaq qalasına qayıtmışıq. Emin Hüseynov deyir ki, Şahbulaq qalasında yaxın gələcəkdə bərpa işləri nəzərdə tutulur. Şahbulaq qalası da Azərbaycan xalqının çox vacib mədəni irsinin bir nümunəsidir. Və ona görə də bu qalada müəyyən bərpa restorasiya işləri nəzərdə tutulub. Artıq qalanın bir muzey kimi bərpa olunmasıyla bağlı konsepsiyası təsdiqlənib və yaxın zamanlarda Dövlət Turizm Agentliyi burada zəruri bərpa işlərinə başlayacaq və ümid edir ki, həm qalanın özü bir muzey kimi, həm də indi özü fikir verirsiniz, necə gözəl, əsrarəngiz bir təbiəti var bu yanların. Pənahəli xanın məhz bu kənddə qala ucaltmasının əsas səbəblərindən biri də həyat üçün ən vacib olan su mənbəyinin olmasıdır. Şahbulaq qalası ərazisindəki füsüngar təbiət bu gün də bura gələn ziyarətçilərə heyrətləndirir. Saf dağ iqlimi, təbiət mənzərləri, sərin sulu bulaq Şahbulaq qalasının turizm əhəmiyyətini daha da artıracaq. Suyu çox təmizdir. Biz burada müxtəlif nümunələr götürdük, laboratoriyalarda yoxladıq. Buranın suyu çox təmiz sudur və gördüyünüz kimi təbiətdə çox gözəldir və bayaq qeyd etdiyim kimi o hündürlükdə o qalanın bir muzey kimi bərpa olunması yanaşı və bu ərazidə də müəyyən istirahat güşəsi özəl investisiyaları cəlb eləmək üçün çox gözəl şərait var. Ülviyə Heydərova, İlçin Tağıyev, Mədəniyyət Xəbərləri. Növbəti sujetimiz isə kolleksiyaçılar üçün daha maraqlı olacaq. 5000 nüsxədən çox balıq qulağı. Bu qədər dəniz malyuskasının qalığı Bakıda şəxsi muzeydə saxlanılır. Əməkdaşımız Sevinç Hidayətin bu unikal məkandan hazırladığı reportaja baxaq. Beş mindən çox balıq qulağı kolleksiyasının nümayiş olunduğu mini muzeydəyik. Fərqli abu havası var buranın. Dəniz sahilində gördüyümüz, lakin heç fikir vermədiyimiz balıq qulaqları vitrinlərdə tamamilə fərqli və maraqlı görünür. Bu qədər məhsulu isə Kəmandar Nəsibov toplayıb. Ekspozisiyada hər növdə balıq qulağına rast gəlmək mümkündür. Balıq qulaqları hərəsi, hər biri bir ailədən olsa da fərqlənir öz-özlüyündə, bir-birindən fərqlənir rənglərdə. Bunun deməli, bu rənglə götürək ki, bu rənglə olan balıq qulağı eyni ailənin bir balıq qulaqlarıdır. Lakin bunlar belə deyək, üstündə olan deməli, rüsumqalardan fərqlidir, bir-birindən fərqlidir. Elə bir adam kimi bir ailədə onlar bir 4 uşaq, 5 uşaq onlar da bir-birindən fərqlənir. Bunlarda da
eyni şeydi. Kolleksiyacı ixtisasca vəkildir. Balıq qulaqlara maraq onda 20 il əvvəl Taylandda olarkən yaranıb. Əvvəlcə bu onun üçün sadəcə hobbi idi. Lakin zaman keçdikcə unikal kolleksiya toplayıb. Onun muzeyində nadir tapılan və kifayət qədər qiymətli olan balıq qulaqları da nümayiş olunur. Balıq qulağın özü də mirvaridən, deməli, tərkibi mirvaridir. Və bu mirvarilər bu dəniz qumun bir dənə qumun bir dənəsi düşəndə içində sonra yavaş-yavaş həmin o mirvari materiallarla üstünə gəlir-gəlir olur mirvari. Və bu, bunlar natural mirvaridir üstündə. Kolleksiyacı deyir ki, balıq qulaqlarının əksəriyyətini Yaponiya, Tayland, İndoneziya, Malayziya, Amerika və digər xarici ölkələrdən gətirib. Daha çox okeanlara aiddir bu məhsullar. Muzeydə balıq qulaqları haqqında qədim kitablar da saxlanılır. Bu kitablardan biri 1889-cu ilə aid olan London nəşridir. Bu kitabda Böyük Britaniya və İrlandiya balıq qulaqlarının xronoloji ardıcıllığı əlyazma şəklində qeyd olunub. Burada hətta yaşı bir əsrdən çox olan papirus vərəqləri üzərində balıq qulaqları haqqında yazılan kataloqlar da görə bilərsiniz. Rəngarəng ekspozisiyanın səhnə düşməmək isə mümkün deyil. Bura Azərbaycanda ilk və yeganə balıq qulağı muzeyidir. Sahibin əsas məqsədi isə unikal kolleksiyanı daha da zənginləşdirməkdir. Sevinç Hidayət, Zaur Dadaşov, Mədəniyyət Xəbərləri. Azərbaycanın əməkdar artisti, piyanoçu və aranjmançı İsvar Sarabski növbəti uğura imza atıb. Gənc bəstəkar Almanya Beynəlxalq Caz mükafatına namizədlər sırasındadır. Dünyaca məşhur cazmen İsvar Sarabski Planet albomu ilə ilin debüt albomu nominasiyasında Almanya Beynəlxalq Caz mükafatına namizəd olub. Mükafatın aprelin 27-sində təqdim edilməsi nəzərdə tutulur. Piyanoçunun nüfuzlu Warner Music Group şirkətinin əməkdaşlığı ilə yazılan Planet albomu 2021-ci il 30 aprel Beynəlxalq Caz günündə işıqızı görüb. Sarabski Warner Music Group şirkəti ilə 2 elektron və caz musiqisi albomunun buraxılması üçün 3 il əvvəlin dekabrında müqavilə imzalayıb. Həmçinin müqavilədə əlavə layihə və albomların buraxılması imkanı da nəzərdə tutulub. İsvar Sarabski Warner Music Group ilə əməkdaşlıq etməyə bacaran ilk azərbaycanlı caz və elektron musiqiçisidir. O, İsveçrə, Norveç, Fransa, Rusiya və Gürcüstanda keçirilən festivallarda ölkəmizi uğurla təmsil edib. 2009-cu ildə Montreux Jazz Festivalının qalibi olub. Piyanoçu Novruz, Generation, Last Chance, Buta kimi kompozisiyaların müəllifidir. Ayşən Bəşirova, Mədəniyyət Xəbərləri. Efirimiz dünya mədəniyyətində baş verən xəbərlərlə davam edir. İsveçrədə keçirilən 36-cı Beynəlxalq Freiburg Film Festivalında Ukrayna və Türkiyənin birgə istehsalı olan Klondike filmi 3 mükafat qazanıb. Ekran əsəri Beynəlxalq müsabiqənin ən yaxşı filmi, Gənc Münsiflər Heyətinin fəxri adı və kino tənqidçilərinin ən yaxşı filmi mükafatlarına layiq görülüb. Mükafatlandırma mərasimində rejissorla yanaşı, filmin ortaq prodüseri olan Mehmet Bahadır Ər də iştirak edib. Ekran işi Ukrayna və Rusiya sərhədində yaşayan və kəndinin separatçı qruplar tərəfindən mühasirəyə alınmasına baxmayaraq evini tərk etmək istəməyən hamilə qadının hekayəsindən bəhs edir. Qeyd edək ki, Klondike filminin Türkiyə premyerası 41-ci İstanbul Film Festivalının milli yarışma bölməsində baş tutacaq. İlk Çin əsilli Hollywood ulduzu Anna May Wong-un həyatı haqqında film çəkiləcək. Ekran işində baş rolu kim oynayacaq? Fəridə Hüseynlinin süjetindən öyrənək. Hollywood tarixində ilk Çinli Amerikalı aktrisi olan Anna May Wong-un həyatı bu dəfə film mövzusudur. Ekran işinin ssenarisini Tony mükafatlı yazıcı David Hendy Huang qələmə alacaq.
Məşhur kinolduzun obrazı isə Britaniyalı aktrisa və model Gemma Chan'a həvalə olunub. 39 yaşlı aktrisa bu təklifi həyəcan və sevinclə qarşılayıb. Gemma Chan kariyerasına epizodik rollarla başlayıb. Daha sonra isə Zəng edən qızın gizli gündəliyi, İnsanlar adlı filmlərdə böyük rollarda çəkilib. Kifayət qədər sevilən və məşhur olan Marvel'in Əbədlər filmindəki Cersei obrazı onu daha çox sevdirib və tanıdı. Fəridə Hüseynli, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri. Film. Winnie Pooh, İtmiş tutuquşunun qayıtması, Bremen musiqiçiləri, Üçüncü planetin sirri, neçə-neçə məşhur çizgi filmlərinin yaradıcı animatorlarından olan Violetta Kolesnikova vəfat edib. Ətraflı Ülviyə Heydarovanın video materialında. Violetta Kolesnikova rəsm çəkməyi uşaq yaşlarından sevsə də, valideyni onun bu bacarığını ciddi qəbul etmir. Yalnız dayısı balaca Violettanın istedadını görür və onu rəssamlıq məktəbinə aparır. O uzun illər rəsim çəksə də, hətta məktəbdə aktyorluq dərəyinə getsə də, sənətlə məşğul olmağı düşünmür. Əksinə, Rusiya Nəqliyyat Universitetinə qəbul olmaq üçün riyaziyyat, fizika, rəsim xəttdən imtihan verir. Lakin Violetta Kolesnikova təsadüfən Sayzmut Film Kinostudiyasının rəssam-animator kursunun elanına rast gələndə qəfil fikrini dəyişir. Beləcə, Kolesnikova rəssam-animator kimi 1959-cu ildən ötən əsrin 90-cı illərinə qədər Sayzmut Film Kinostudiyasında bir-birindən maraqlı çizgi filmlərin ərsiyə gəlməsində yaxından iştirak edir. Violetta Kolesnikova 100-ə qədər çizgi filminin, o cümlədən film, Winnie Pooh, İtmiş tutuquşunun qayıtması, Bremen musiqiçiləri, Üçüncü planetin sirri, Peyvəndlərdən qorxan Begemot haqqında, Cavab görüşü kimi ekran əsərlərinin yaradıcı heyətində iştirak edib. 84 yaşında vəfat edən Violetta Kolesnikova bu dünyaya uşaqlar üçün əbədi təbəssüm bağışladı. Только смерть избавит меня от сердечных мук. Goodbye, my love, goodbye. Ülviyə Heydərova, Mədəniyyət Xəbərləri. Belə istəmoşaçılar, bu saata bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyi unutmayın. Özünüzə yaxşı baxın, görüşənə dək.